Ya bir yoluq desinlər ki, Allah qəni rəhmət eləsin Mirzə Ələkbər Sabirə, onun goruna qurban olum. Onun belə bir misrası var. Kəfti sən də özünü insan mı sayırsan? İnsanlığı asan mı sayırsan? Ha deməli bu rəhmətli bugünkü gün qabasında neçə il bundan qabaq görülmüş. İndi bütün veteranlardan üzr istəyirəm. Mirzə Ələkbər Sabirin dövründə mən sağ olsaydım, ondan belə bir xahiş eləyərdim. Xahiş eləyərdim ki, oraya bir mənim də bu misramı qeyd elə. Mənə bir yolu belə cavab məktubu göndərin də bir yolluk bax yazın ki, Mirzə Ələkbər Sabirin o yazdıqlarına bir misra əlavə edirəm. Veteran sən də özünü insan mı sayırsan? İnsanlığı asan mı sayırsan? Belə cavab göndərin də amma. Bu elə də həmin şeylərdir.